Allahümə salli ala Muhammedin və ali Muhammed. Assalamu aleyk ya sahibəl qəbr. Salam olsun sizə ey qəbr sahibləri. Allahümə cəəlhu rubzətən min riyazil cinan və la təcəəlhu hufrətən min ufərniran. Xudaya bu mərhum atamı, bu mərhum anamı cəhənnəm alıbından, cəhənnəm üfünətini uzaq ilə. Mən etdiyim ziyarət, verdiyim salavat, verilən duaların sababını yaz gələn mərhumə mənsumə dövlət qızı ruhu şad. Xüsusən mərhum Hacı Vaqif Bəhmən oğlu ruhu şad və bil fatiyyəti məhsələdir. Allahümə səhv. Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil aləmin. Ər-Rəhmanirrahim. Maliki yevmiddin. İyyâke na'budu ve iyyâke nesta'in. İhdinən sirvatəl müsləm. Sirvatəl ləzînə en'amtə aleyhim. Qeyril məğzubi aleyhim ve ləzzallim. Bismillahirrahmanirrahim. Qul huvallahu vəhəd. Allahu səhvəməd. Ləm gəlid və ləm yüləd və ləm yəkul ləhu kuffən əhəd. Allahümə səhvələ. Təqəbbəllə tələ. Allah rəhmət eləsin.